Oktyabrın 6-sında Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə xüsusi xidməti müşavirə keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə, müşavirədə aparılan əks hücum əməliyyatında hazırda mövcud olan vəziyyət təhlil olunaraq, düşmən qüvvələrinin planlı, məqsədyönlü və ardıcıl darmadağın edilməsinin davam etdirilməsi tapşırılıb. Müdafiə Naziri qoşunlara azad olunmuş ərazilərdə həyatı əhəmiyyətli və ilkin zəruri tədbirlərin görülməsinə göstəriş verib. Müdafiə Naziri düşmən tərəfindən İskəndər əməliyyat taktiki raket komplekslərinin tətbiq olunacağı halda adekvat tədbir görüləcəyini bildirib. Nazir Azərbaycan ordusuna arsenalındakı yüksək dəyiqlikli və böyük dağıdıcı qüvvəyə malik silah növlərini tətbiq etməklə düşmən tərəfinin hərbi strateji infrastrukturuna böyük zərbələr endirməyi planlaşdırmağı əmr edib.